Salam, sabahınız xeyir olsun. Kanalıma xoş gəlmişsiniz. Bugün günümüz başlayır. Artıq bugün iş günüdür. Tətil bitdi. Məktəb başlayır. Qaça-qaç həyatımız başlayır. Günümüz başlayır. Görək gün bizə nələr gətirəcək. Gəlin başlayaq. İndi gün ortaya evdə olan şeylərdən pompir hazırlayacağım. Dünən elədiyim kartof püresindən qalmışdı. Belə balaca qablara qoydum. Üzərində duzlu xiyar, duzlu köbələk. Qarıqdalı nə varsa siz deyirdə. Pompir nəsil şey? Duzlu şeylərdir, yəni mandrovlu olan şeylər. Mən sasika kalbasıda belə şeylər istifadə eləmirəm deyə. Onlardan qoymayacağım. Üzərində doldururam. Baxın belə şəkildə. Bir az az miqdarda mayonez qoyuram. Bir də onu deyim ki, kartoşkan pürenin tərkibinə holland peyniri keçirdim rəncədən. Elə olanda qatlı olur, peynir olanda tərkibində holland peynir, qalansız peynir olanda qatlı olur. Ondan keçirdim. Bunu kartoşkanı qaynadıb, ortadan bölüb, yəni qabığını soymadan da hazırlamaq olur. Elə də çox dadlı olur, ləzzətli olur. Amma mən də hazır püre edir deyə, mən belə hazırlayıram. Mayonezlədim. Üzərinə özümün hazırladığım, evdə hazırlanan keçubum var. Bolca keçub tökürəm. Evdə hazırlanan keçubun rənginə baxın. Xoş gəlib, xoş gəlib. Belə. Sizdə evdə qaroq varsa, qaroq da eləyə bilərsiniz. Üzərindən biraz keşni istəyirəm. Dad versin. Yəni, mən evdə olan şeylərdə hazırladım. Yəni, birə-bir orijinal kumpir deyil. Amma bu da çox dadlı olur. İçindəki peynir kartofun içində əriyir, qarışır, dadlı olur. Yenə başladıq günlük rutinimiz. Məktəbə gəlmişik. Xədiş məktəbə gəlib. Tətilimiz bitdi. Bu da Fatoşdur burada. Bu yeni il ağacıdır. Baxın, qırmızı-qırmızı tumurcuqlar da var. Gəl, baxın, göz. Baxın, içində də quşlar var. Dəfnə yarpağı deyilə, nə deyilə, yeni il yarpağları belə. Yeni il, baxın, içində yeni ilə məxsus olan bir ağacdır. Fatoşum, nə istəyirsən? O, adı ağacdır, baxın, içində. Quş orada yoxdur ki, burada var. Bax, bunun içində səslər gəlir. Ora hara? Yox, buradadır quşlar. Hı? Hı-hı. Bax, bu da həmin ağacın başqa cürəsdir. Gə, bax. Yarpaqlarına bax, gönlə gözəldir. Bax, həmin ağacdandır, yeni il ağacı. Qəşəkdir. Yox, dərmə, aşqım, olmaz. Yazıq dəxə ağacı incitmək olmaz. Gönlə gözəldir. Yarpaqlar gönlə fərqlidir. Ağacda, o da ağacın meyvəsidir belə. Yeni ildə bəzi illər ya, stolun üstünüz adın belə ağaclarına, bax ondandır. Əlif vurma, ömrüm. Meyvəsidir ağacı. Ağacım mən, dəfnə ağacıdır, nədə elə bir şeydir, bilmirəm, adını dəqiq bilmirəm, ürəyim. Yürək, gilasdır, gedək. Gəl. Quşlar haradadır? Quşlar uçub getdilər, gəl, çıx yavaş-yavaş. Hər günkü rutinimiz. Həccə məktəbə Fatimə yerləncəyə. Hə, Fatos? Yerləyim? Aferin, gəl. Gəl. Niyə? Aşkımsa, nə mənimsə? Qalaca aşkım.
sizinlə kakoslu, şokoladlı, uşaqların çox sevəcəyi bir çeyni hazırlayacaq, kurabiyə hazırlayacaq. Burada yağdır, kərə yağı. Mən buxarın üzərində biraz əritdim, yumuşatdım yağı. Üzərinə bir ədəd yumurta, yarı stəkan şəkər, bir paket vanil, yarı paket qabartma, tozu çoxdur qabarsın istəmə. Yarı paket üzərinə 3 çay qaşığı, yemək qaşığı qədər süd, 2 yemək qaşığı qədər süd qoydum. Bunları yaxşı-yaxşı qarışdırıram. İndi onu əlavə edib xəmir yoğuracaq. Onu da gözə yarı tökürəm, yəni yumşaq xəmir alınır. Kakoslu kurabiye olacaq. Ona görə əslində üstün boyayacaq kakos, amma mən 2 yemək qaşığı da içərisində də əlavə edəcəm ki, çeynin özündən də, kurabiyanın özündən kakos tamı gəlsin. 2 yemək qaşığı əlavə elədim. Onu töküb xəmirimi yoğurmağa davam edirəm. Xəmirimi baxın, belə yumuşaq yoğurdum. İndi siz belə xəmirdən istənilən cür kurabiyələ, piçeynlə hazırlaya bilərsiniz. İndi mən necə fason verirəm, necə şəkilləndirirəm, sizə onu göstərəcəm. Xəmirimdən bir hissə kəsirəm, balaca bir hissə. Mandarin boyda. Başlayıram xəmiri uzatmağa əlimlə. Çox da qalın eləməyin. Baxın, belə uzadıram nazik şəkildə. Özüm istədiyim ki, qədər uzunluqda kəsirəm. Baxın, 3 dənə çıxdım, bunu yandım. Sonra bunları belə şokolada bulayıb, bulayacağım. İndi yanmaya kağız sərmişəm. Tavamın içərisində bir-bir düzürəm hamısını bunun içərisində. İndi bunları da belə uzadıram bütün xəmirləri. Yəni siz bu xəmirdən hazırlayıb başqa şəkillərdə verə bilərsiniz, yumru da edə bilərsiniz, fiqurlarla da kəsə bilərsiniz. Bütün xəmirləri belə açırıq, yayırıq, əlimizlə uzadırıq. Baxın, belə düzürəm yanmayan kağızın üzərindən. Baxın, belə hazırladım. Elə bir tava çıxdı məndə. İndi öncədən isitdiyim sobada 600 rejimdə 180 dərəcəyə qoymuşam pişənə kimi. Qoydum, baxın pişməyə. İndi başlayıram çeynlərimi hazırlamağa. Baxın, belə pişdilər.
Çox dadlıdır, belə də çox dadlı, ləzzətlidir. İndi başlayıram onları bəzəməyə. Necə bəzəyirəm? Burada şokoladdır, susamamını da əritmişəm. Varmı, yəni altı buxarın üstündə əritdim şokoladını. Baxın belə. İndi nə edirəm? Bunları bir-bir götürürəm. Əvvəl şokoladı hər iki yüzünü batırıram. Yarı yetirəm. Baxın belə şəkildə. Əvvəl şokoladı batırdım. Baxın belə. İndi burada kakaozu tökmüşəm boş qaba. Sonra kakaoza batırıram. Baxın belə şəkildə. Çox-çox dadlı, ləzzətli piçeniklər aldım. Yığıram yanmayan kağızımın üzərinə. İndi davam edirəm. Hamısını baxın belə hazırlayacağım. Yarıya kimi şokolada batırıram. Çox da şokolad eləmək ki, axıb tökülməsin. Baxın belə, daş axanların sirkələyirəm, tökülür. Baxın belə. Sonra batırıram kakaozla. Hər iki yüzünü, hər tərəfini, şokolad tərəflərini elə şəkildə yığıram. Belə piçeyimdə uşaqların çox xoşuna gəlir. Hətta onlarla hazırlayanda belə yaxşı olur. Biz də indi Xədicə məktəbdədir deyə Fatımə də özü üçün oynayır. Ona görə gəlib köməkli eləmir. Mən belə hamısını eləməyə davam edirəm. Baxın, dolu-dolu bir padmoz. Qəşən dadlı piçeni, kurabi oldu, şokoladlı, kakaozlu. Hər kəsin sevə biləcəyi bir dadlıdır. Sizə də məsləhət bilirəm, siz də hazırlayın. Həm tez rahat hazırlanır, çox az bir şeydən hazırladım. Yəni, tərkibində nə var? Yumurta, yağ, şəkər, vanil, qabartma, un. Çox azca da süd əlavə eləmişdim. Baxın belə. Bugünlük videomu burada bağlayıram. Əgər bəyəndiyseniz kanalıma abunə olmağı unutmayın. Abunə olmadan baxırsınızsa, əməyə hörmət olaraq abunə olun. Bəyənməyi, şərh yazmağı unutmayın. Şərhlər qismində aşağıda yorumlar var, şərhlər qismi var. Ora kanalımda nələri görmək istəyirsiniz? Nələri çəkin, paylaşım sizinlə, nələri hazırlayım, nələri bişirim? Məni orada yazsanız, onları da hazırlamağa çalışaram, onları da hazırlayaram. Bugünlüyü bu qədər deyirəm. İnşallah sabahki videomda, başqa videolarımda görüşərik. Gecəniz xeyirə qalsın.